Kamera o taraf bir kamera söhbət edir, sonra gedərsən ayaq yoluna Hə, onu edir. Burada oturaq. Qoy onlar danışsın. Rafael, nəvən var, maşallah olsun. Nəvən yoxsa nəvələr? Coşqun. Hə, nəvələr. Nəvələr. Neçə nəvə var? İki. Biri bağlı şəxsi, obursun, Mikail dadır. Allah saxlasın. İndi izləyirlər. Bunlar qız nəvələrdir də, hə? Bəli, bağırma basılır. Amma oğul yoxdur səndə, yoxsa oğul? Var, oğul. Balacadırsa böyük. Bəli, Türkiyədə oxuyur, elə təsirlədir. 22 yaşı var. Maşallah olsun. Nə vaxt gəlir, nə təsir? İnşallah maliyyəni oxuyur. Allah qoysun. İnşallah. Burada gəlmək fikir var, yoxsa oralarda qalıb oxuyacaq? Nə bilim, o seçim özünündür. İndi zamanı başqadır. Səhhətin nətərdir? Yaxşıyam, sağ olun. Çox sağ olun, hər şey qaydasındadır. Çox üzüldük sənə görə ki, o vaxt ağrını elədin biraz. Həqiqətən, hamı səni çox sevir. Yəni, bədən robot deyil, yaxı, biz dəmirdən deyilik. Yəni, hər bir orqanizm fərdi olduğu kimi toxunan xəstəliklər də fərqli olur. Allah heç kimə qismət eləməsin. Amin. İndi nətərdir, hər şey ötüşdürdün mü? Hər şey yaxşı. Allah hamıya can sağlamaq. O, burada əməliyyat izləri görürəm belə. Bəli. Bu, ürəklə də mi bağlıdır? Yox, sadəcə olaraq biraz mən o xəstəlik yayılmışdı deyəni. Buranı da açdılar. Bitti mi tamam hamısı? Bitti. İndi nəzarət altındayım, həkimlərimi salamlayıram. Çox sağ olsunlar hamısı. Burada mı oldun yoxsa xaricə? Yox, burada mən öz həkimlərimə daha çox inanıram. Sən inan ki, sən xəstələnəndə biz hamımız o qədər məyus olmuşduq, o qədər qusulmuşduq. Təkcə mən yox, səni sevən, sizi sevən. Mən sən deyəndə sizi, hər ikinizi belə götürürəm. Həqiqətən də sizi sevən o qədər insanlar var ki. Mən bilirsən, bu 18 il az bir müddət deyil və bu 18 ildə hər il o zalı 10 gün, 5 gün. İndi mən görürəm ki, artıq siz, bəlkə insanlar məsələn istəyirlər ki, bizə niyə gəlmirsiniz, gəlin rayonda verin və yaxud da ki, Gəncədə və yaxud da ki, Gürcüstanda da olacaq, səhv eləmirəmsə bu il olacaq mı? İrkutskda, Gürcüstanda, Naxçıvanda. Maşallah, hər əslində 2-2-dir, yoxsa 1-dir? Bəli, 2-2-3. Yəni, bu istəkdir, bu sönmür heç vaxt, coşqun, heç vaxt sönmür. Və bu Allahın ən böyük, mən bir dəfə şəkil çəkdirdilər mənə, o adi vətəndaş mənə deyir ki, siz yorulmursunuz, deyirəm ki, biz bunun üçün çalışmışıq ki, Allah bunu bizə nəsib eləsin. Buna necə yorulmaq olar, deyəmi? Ümumiyyətlə, aparıcı oldun, aktor oldun, müğənnə oldun, sözümü tərs başa düşməsin. Mütləq tanınmış, sevilən, populyar olmalısan, ona çalışmalısan. Bu sənət onu istəyir, bu yol onu istəyir. Yəni, adilərdən oldunsa, bu sənətin başını buraxmalısın. Məncə də. Ya var olmalısın, ya olmamalısın, ya görünməlisən. Maşallah olsun, siz də göründünüz. Təşəkkür edirəm. Hər şey aladır. Çox sağ ol, illərdir biz səni tanıyırıq. Çox sağ ol, minnətdarıq. Ayaq yolu tərəfdə Yox, keçdi üzə. Keçdi?